Maraqlı seyir əziz tamaşaçılar, dəyərli izləyicilərimiz, hər birinizi 2 saat internet televiziyasının efirindən salamlayıram. Efirdə siyasi baxış verilişidir. Artıq qarşıdan tədris ili yaxınlaşır və dünyada hökm sürən pandemiya ilə əlaqədar olaraq tədris ilinə hazırlıq prosesi ətrafında müzakirələr aparacağıq. Təbii ki, qonağımızla, qonağımız millət vəkili, təhsil eksperti Etibar Əliyevdir. Etibar müəllim, xoş gəlmisiniz. Xoş gördük sizi studiyamızda. Etibar müəllim, sizin də bildiyiniz kimi pandemiya artıq 5 aydır ki, ölkəmizi təkcə ölkəmizi deyil, bütün dünyanı bürüyübdür. Bizim ölkəmizdə artıq 5 aydır ki, buna qarşı mübarizə aparır və ilk gündən etibarən təhsil sisteminə dəyən zərərin biz şahidi olduq və elə ilk gündən etibarən təhsildə belə deyək ki, fasilələr verildi və hələ də davam etməkdədir. Ümumiyyətlə, necə düşünürsünüz? Bax, pandemiya dövründə təhsilimizə dəyən zərər nə qədər oldu? Bunu necə xarakterizə edərdiniz? Haqlı olaraq qeyd etdiniz ki, bəli, pandemiya bütün dünyada bir çox sahələrə təhdid göstərdi. Həmin sahələrdən biri də təhsildir və ən çox düşünürəm ki, elə səhiyyə qədər müzakirə olunan bir sahədir, təhsil sahəsi. Əlbəttə ki, bütün dünya hələ pandemiyadan öncə də təhsilin fasiləsizliyinin öz ölkələrində qorunması üçün əllərindən gələn bütün imkanlardan istifadə etməyə çalışırdılar. Yaxşı dəstiklərlə, müəllimlərin peşəkarlığını artırmaqla, məktəb mühitini yaxşılaşdırmaqla, məktəb infrastrukturunu genişləndirməklə və s. Azərbaycanda da bu proseslər gedirdi. Yəni, məktəb infrastrukturunun genişlənməsi, müəllimlərin əmək haqqında ciddi dəyişikliklər müsbətə doğru, müəllim hazırlığı, bununla yanaşı universitetlərdə çox ciddi islahatlar aparılırdı. Ancaq buna baxmayaraq, demək olar ki, pandemiya bir növ bütün dünyada təhsil sahəsində aparılan islahatlara öz təsirini göstərdi. Və bu təkcə məktəblərin bağlanması ilə bağlı deyil. Eyni zamanda bunun psixoloji tərəfi də artıq öz təsirini göstərməkdədir. Və nə qədər ki, uşaqlar məktəbə getmirlər, müəllimlər məktəbdən kənarda qalıblar. Bunun bir mənalı olaraq deməli, psixoloji aspektləri də çox ciddi şəkildə təhlil olunmalıdır. Azərbaycanda bəli, mart ayının 11-dən dərslər dayandırılıb və 11-dən artıq distant təhsilin deməli, tədbiqi nəzərdə tutulurdu. Baxmayaraq ki, Azərbaycan da dünyanın bir çox ölkələri kimi bu prosesə hazır deyildi. Bir neçə universitet, UNEK, ADA istisna olmaqla ali məktəblər buna hazır deyildi. Bunun üçün xüsusi maddi texniki baza lazım idi distant təhsilin həyata keçirilməsi üçün. Orta məktəblər də bəli, ümumiyyətlə bu prosesə hazır deyildilər. Lakin Azərbaycan təhsili donmadı. Yəni, Azərbaycan təhsili özünü yavaş-yavaş təşkilatlandırmağa başladı. Yəni, özünü təşkilatlandırma xarakterini ortaya qoydu. Qısa bir vaxtda virtual məktəb layihəsi yaradıldı ki, 1,2 milyondan çox insan həmin platformadan bəhrələnə bildi. Bir neçə kanalda demək, dərslərin tədrisi həyata keçirildi. Və bu da onu göstərdi ki, demək, bu istiqamətdə addımlar atılır ki, təhsilin fasiləsizliyi prosesi pozulmasın. Başqa tərəfdən də bunun üstün cəhətlərindən biri ondan ibarət oldu ki, artıq müəllimlər qabaqcıl təhsil texnologiyaları ilə tanış oldular. Əvvəl o texnologiyalardan başqa məqsədlər üçün istifadə edirdilər. Ancaq indi artıq görsənir ki, müəllimlər həm də bundan dərs vasitəsi kimi istifadə etməyə başladılar. Mən düşünürəm ki, pandemiyanın dinamikasından asılı olaraq biz də dünyanın inkişaf etmiş ölkələri kimi çox ciddi addımlar atmalıyıq. Əlbəttə, bu pandemiyanın dinamikasından asıldı və biz aydın şəkildə görürük ki, pandemiya idarə olunmur. Yəni, bu fəftələr üzrə ola bilsin kəskin şəkildə dəyişir, ola bilsin ki, dinamika zəif şəkildə dəyişir. Amma buna baxmayaraq, bu dəyişmələr və ortada olan statistika tam şəkildə ənənəvi təhsilin başlanmasına imkan vermir. Etibar müəllim, ümumiyyətlə, bax, bu günlər yaranan fasilələrdən sonra uşaqların, belə deyək ki, şagirdlərin və yaxud da ki, tələbələrin distant təhsildən yenidən ənənəvi təhsilə keçidində hansısa bir problemlərin yaranması ola bilərmi? Düşünürəm ki, yox. Yəni, dünyanın inkişaf etmiş ölkələrində ənənəvi təhsil və distant təhsilinə bir-birini tamamlayır. Yəni, şagirdlər ənənəvi olaraq məktəbdə müəllimlə ünsiyyətdə olurlar, məktəb mühiti var.
Ancaq bu distant təhsildə həmin divarlar götürülür, ünsiyyət virtual şəkildə həyata keçirilir. Və burada çox maraqlı bir anlayış ortaya çıxır, distant təhsil mədəniyyəti. Distant təhsil mədəniyyəti də formalaşmağa başlamalıdır. Nə qədər biz çox adaptasiya oluna bilsək, bizim məktəblər, bizim universitetlər, peşə məktəbləri, kollejlər, nə qədər çox distant təhsilə adaptasiya olunsaq, o qədər də sürətlə, belə deyək ki, distant təhsil mədəniyyəti formalaşa bilər. Yəni, fərz eləyək ki, müəllim universitet tələbəsindən imtihan götürür, universitet tələbəsi köçürməyə meyil göstərmir. Bunlar üzbəüz oturmayıblar. Bu mədəniyyət formalaşır ki, tələbə o məsələyə vicdanlı yanaşsın və ya bu və ya digər yerdə, belə deyək ki, konspekt gizlətməsin, birbaşa hansı sualı bilirsə onun cavabını versin, hansı sualı bilmirsə cavabını verməsin. Həm də bu distant təhsil mədəniyyəti bu təhsilə adaptasiya olunduqca geniş bir sət ala bilər. Bu da Azərbaycan təhsil üçün xeyli dərəcədə əhəmiyyət kəsb eləyir. Mən düşünürəm ki, bundan sonra əgər biz ənənəvi təhsilə çox qısa bir vaxtda qayıda bilsək, hamımızın arzusundan ibarətdir. Distant təhsillə, distant təhsil tədbiqi ənənəvi təhsilin inkişafına səbəb olacaq və ikisinin bir-birini tamamlaması əlbəttə ki, yaxşı deməli, hazırlaşan şagirdlərin ordusunu yaradacaq. Eyni zamanda da ali təhsil pilləsində demək, insan kapitalının gələcək inkişafını öz təkanını verəcək. Çünki bizim yaşadığımız cəmiyyətin adı informasiya cəmiyyətidir. Və informasiya cəmiyyətində biz informasiya, kommunikasiya texnologiyalarından heç cür imtina edə bilməzik. Məhz onu təhsilə yönəltməyin özü, əlbəttə ki, mən düşünürəm ki, təhsilin inkişafına gətirib çıxaracaq. Bunun ən mühüm səbəbi, ən mühüm keyfiyyətlərindən biri odur ki, fərdi təhsil trayektoriyası genişlənir. Eyni zamanda müəllimlər öz mazirələrini, dərslərini ictimailəşdirirlər. Əvvəl şagirdlər məktəbdə müəllimin dərsinə qulaq asırdılar. Artıq televiziyada valideynlər də ona qulaq asır. Əlbəttə ki, əhalinin Azərbaycanda böyük kəsim savadlı təbəqəni təşkil edir. Onlar da dərsə qiymət verə bilirlər. Ancaq bütün hallarda düşünürəm ki, distant təhsil ənənəvi təhsili davam etməlidir. Ənənəvi təhsil distant təhsili yox. Yəni, bunu hələlik ənənəvi təhsili əvəz edə biləcək Kamenskidən üzvbəri nəsə yeni bir şey, yeni bir demək, dərs metodları icad olunmayıb və düşünürəm ki, distant təhsil onun tamamlayıcı funksiyasını gələcəkdə yerinə yetirməlidir. Etibar müəllim, sosial şəbəkələrdən də biz müşahidə edirik ki, ümumiyyətlə, valideynlər uşaqların onlayn tədrisdə məsuliyyətsiz yanaşmanı hiss etdiklərini dilə gətirirlər. Ümumiyyətlə, bax, bu kontekstdən yanaşsaq, burada daha çox məsuliyyət kimin üzərinə düşür? Yəni, valideynlərin üzərinə burada daha çox mu məsuliyyət düşür ki, yəni uşaqlar məsuliyyətli yanaşsınlar və yaxud da ki, əksinə, daha çox valideynlərin təsiri olur onlayn tədris zamanı? Maraqlı sualdır. Bir şey, o ənənəvi təhsil dövründə valideynlərin, müəllimin üzərinə hansı məsuliyyət düşürdüsə, distant təhsil formasında da o cür məsuliyyət düşür. Yəni, valideynlər fərz eləyək ki, bir evdə bir kompüter var, müəyyən vaxtda distant təhsilə qoşulurlar və s. Valideynlərin nəzarəti yaxşıdır. Eyni zamanda, həddindən artıq müdaxilə etmələri necə? Çünki bilirsiniz ki, onlayn tədris zamanı uşağın yanında dayanırlar, valideyn bir uşağın yanında dayanır və həmin zaman uşaq adaptasiya ola bilmir dərsə, tədrisə. Bax, bu baxdır. Bilirsiniz, o dediyim o mədəniyyət get-gedə formalaşmalıdır. İndiki olan qüsurlar, indi hansı qüsurlar olursa, bunları təbii qəbul etmək lazımdır. Çünki bu yeni sistemdir. Və gələcəkdə mən düşünürəm ki, maarifçilik işlərini sürətləndirdikcə dediyiniz neqativ hallardan qalxacaq. Şagird tələbə distant deməli üsulla hətta imtahanlar da verərkən su istifadə etməyəcək. Yəni bunun nə qədər maarifçilik işləri olsa, nə qədər məsuliyyət artımı olsa insanlar üzərində, şagird üzərində, tələbə üzərində, valideyn üzərində o zaman distant mədəniyyət xeyli distant təhsil mədəniyyəti xeyli inkişaf edəcək, genişlənəcək. Ancaq mən hesab edirəm ki, bu gün elə valideynlər var ki, orada çox deməli sualı valideynlər var ki, istəyirlər onların övladları bilik qazanarkən su istifadə etməsinlər. Bəli. Yəni, biliyi normal şəkildə qazana bilsinlər. Yəni, bilirsiniz, bugün informasiya cəmiyyətində yaşayırıq, mən bunu təkrar edirəm bir də. Təkcə İKT alətlərindən yanaşaxı dərsliklər də var. Bu dərsliklər imkan verir ki, şagird, valideyn sərbəst şəkildə keçilən dərsləri təkrarlasın və yaxud da
yeni mövzuları müəllimlərlə əlaqə qursunlar. Yenə də bu vasitələr var, WhatsApp qrupları vasitəsilə edə bilərlər, elektron poçt vasitəsilə edə bilərlər. Yəni bu cür platformalar təhsilə yönəldikcə bu insanların şüuruna da normal şəkildə təsir göstərir və həm də bu distant təhsil mədəniyyətinin formalaşmasına gətirib çıxarır. Etibar müəllim, psixoloji aspektdən yanaşsaq, əgər inşallah ki, biz də istərdik ki, pandemiya dövrü bitsin və ənənəvi təhsilə keçid alaq, şagirdlərimiz məktəbə getdiyi zaman psixoloji aspektdən yanaşsaq, yəni bu istiqamətdə müəllimlərin üzərinə hansı vəzifələr düşür? Müəllimlərin üzərinə ilk öncə, birisi lap ənənəvi təhsildən danışırıqsa və yaxud da klassik təhsildən danışırıqsa, müəllimlərin üzərinə təkcə dərs demək missiyası qoyulmur. Müəllimlər həm də tərbiyyəçi funksiyasını yerinə yetirirlər. Rəhmətlik Mehdi Mehtizadənin çox maraqlı bir fikrini misal gətirmək istəyirəm. O, 25 ildən çox maarif müdürü işləyibdi. O, deyir, pedagogika ilə psixologiya müəllimin qoşa qanadı olmalıdır. Yalnız bundan sonra müəllim yaxşı tərbiyyəçi ola bilər. Yəni, müəllimlərimiz bundan sonra da müasir pedagogikanın, müasir psixologiyanın deməli, prinsiplərinə onları daha yaxşı əks etmək üçün çalışmalıdırlar ki, bu gərginliyi, o mümkün olan gərginliyi aradan qaldırsınlar, şagirdlərlə fərdi şəkildə işləsinlər, onlarla hər gün əlaqə saxlasınlar. Əlbəttə ki, bugün dövlət bütün mümkün güzəştləri pedagoji heyət üçün, təhsil sahəsində çalışan müəllimlər üçün, administrativ heyət üçün etdi. Siz də bilirsiniz ki, əsas qrupdan olan ailələrdən olan tələbələrin 20 minə yaxın tələbə təhsil haqqından azad olunur ki, dövlət 40 milyon manat vəsait xərclədi. Müəllimlərin əmək haqqısı, bağçalarda tərbiyyəçilərin əmək haqqısı vaxtı-vaxtında verildi. Bu deməkdir ki, bunlar həm də uşaqlarla əlaqə qurmalıdırlar. Əmək haqqı ilə təmin olunursa, vaxtı ilə ənənəvi təhsildə onlar dərs deyə demək, evdən çıxırdılar, müəyyən məsafə qət edirdilər, dərs deyirdilər. Onun müqabilində dediyi dərsin saatinin hesabına müəllim əmək haqqı alırdısa, indi isə hansı formada olursa olsun, müəllimlər o şəraiti yaratmamalıdırlar ki, onların şagirdləri geridə qalsınlar. Ya dərslik vasitəsilə, ya informasiya kommunikasiya texnologiyalarından istifadə etməklə və yaxud da əllərində olan mobil telefonun imkanlarından istifadə etməklə təhsildəki boşluqları aradan qaldırmalıdırlar. Və uşaqlar arasında belə deyək də, bu danılmaz faktor ki, bəzi şagirdlərimiz olub ki, yəni onların texnologiyadan istifadə etmək imkanı olmayıbdır və yaxud da ki, axsamalar olubdur, istər internet resursları baxımından, texnologiya baxımından. Bax, tədris zamanı, ənənəvi tədris zamanı bu balansı digər şagirdlərlə təhsil balansını qorumaq üçün hansısa bir xüsusi qrupların yaradılması vacibdirmi məktəblərdə? Bəli, o regionlardan asılı olaraq bu problem var. İnternet problemi var, şagirdlərin, tələbələrin kompüter təminatında müəyyən problemlər var. Yenə deyirəm, bu qəfil haqladı bütün bəşəriyyəti, eyni zamanda da bizi. Bəli, mən düşünürəm ki, ayrıca bütün məktəblərdə İKT otaqları yaradılmalıdır. İKT müəllimlərinin peşəkarlığı artırılmalıdır. Çünki əks təqdirdə siz dediyiniz məsələ var, çox ciddi məsələdir. O məsələdir ki, onu bilməməklə geridə qalmış olurlar uşaqlar. Yəni, texnologiya əsridir. Texnologiya təhsili, ənənəvi təhsili tamamlamalıdır. Buna görə də siz haqlısınız, məktəblərdə o İKT siniflərinin miqyasını genişləndirmə. Əvvəl bir otaq idisə, ikisini etmək lazımdır. İndi bəzi hallarda deyirlər ki, orta məktəblərin informasiya, kommunikasiya texnologiyaları ilə təminatı barədə heç bir iş görülmür. Xeyr, görülüb 2005-2007-ci ildə cənab prezidentin sərəncamı ilə orta məktəblərin informasiya, kommunikasiya texnologiyaları ilə təminatı proqramı qəbul olunub. 30 milyon manat o deməli layihə vəsait xərclənib. Sadəcə o hansı formada deməli öz tətbiqini tapıb, hansı formada o işi bacarıblarsa, bugünkü mənzərə onu göstərir. Amma hər halda prezidentin o zamanki qayğısı indiki təhsil olan qayğısı ilə tamamilə bir-birini tamamlayır və mən bir məsələni də qeyd edeyim ki, demək indinin özündə də cənab prezidentin çıxışlarının birində də məhz distant təhsilin genişləndirilməsinə çağırışlar var. Bu çağırışlar istiqamətində deməli orta məktəb rəhbərliyi
çox ciddi işlər aparmalıdırlar ki, təhsil sahəsində boşluqlar yaranmasın. Etibar müəllim, bir millət vəkili olmaqla yanaşı bir təhsil eksperti kimi qarşıdan artıq tədris ili yaxınlaşır. Təbii ki, məlum deyil, ənənəvi təhsilə üstünlük veriləcək və yaxud da distant bu yaranan şəraitdən, dünyada ümumiyyətlə yaranan şəraitdən asılıdır. Ümumiyyətlə, bir təhsil eksperti kimi valideynlərimizə hansı məsləhətləri görərdiniz, şagirdlərimizi, evladlarımızı tədris ilinə necə hazırlamalıyıq psixoloji cəhətdən? Bəli, bugün mən bir məsələni deyim ki, mən tövsiyə edirəm ki, bir uzun müddət təhsil sahəsində çalışan bir şəxs kimi tövsiyə edirəm ki, kifayət qədər tolerant yanaşmaq lazımdır bu məsələlərə. Çünki bu tək bizim bəla deyil. Bu bəşəriyyəti ağuşuna alıb bu pandemiya və biz də bir millət olaraq qarşılıqlı anlaşma nəticəsində, tolerant olmaq nəticəsində bunu dəf edə biləcəyin. Yəni, mən hesab edirəm ki, əgər dövlətin maksimal qayğısı varsa, biz bu qayğını mütləq və mütləq dəyərləndirməliyik. Çünki, bayaq qeyd etdiyim kimi, bütün müəllimlər üçün təhsilin bütün pillələrindən olan müəllimlərə göstərilən qayğı daha çox artırıldı. Əlbəttə ki, bu pandemiyanın təhdidindən xilas olmaq üçün. Eyni zamanda məktəblərdə, məktəblərin infrastrukturunun genişlənməsi istiqamətində çox ciddi işlərin görülməsinin anonsları verilir. Yəni, distant təhsilin genişlənməsi ilə bağlı. Bu bir də ən əsas odur ki, valideynlər istər dəstək olsun, istər başqa vasitələr olsun uşaqlarının təhsili ilə çox ciddi şəkildə maraqlanmalıdırlar. Və bir məsələni də qeyd edeyim ki, Dövlət İmtihan Mərkəzi də pandemiyanın təsirini yumuşatmaq üçün çox rasional addımlar atdı. Bugün Dövlət İmtihan Mərkəzinin saytında bütün fənlərin deməli, video eyni zamanda distant formada tədrisə həyata keçirilir. Bu, abituriyentlər üçün olduqca böyük əhəmiyyət kəsb edir. Mart ayından bir yana proqrama aid proqrama daxil olan deməli, mövzulardan heç bir test tapşırığı salınmadı. Bunun özü də çox böyük güzəşt oldu. İndi bəziləri deyirlər ki, suallar çətinləşib filan. Xeyr, əgər 4-5 ayın materialı ələvə olunmursa, bu daha yaxşı onların şagirdlərin hazırlaşmaları üçün müəyyən dərəcədə onlara dəstəkdir. Müəyyən dərəcədə dəstəkdir və baxmayaraq ki, distant təhsil form olaraq həyata keçirilmişdir, lakin Dövlət İmtihan Mərkəzinin bu güzəşti də dəyərləndirilməlidir. Və valideynlər bu qayğılardan, mən düşünürəm ki, qayğıları dəyərləndirməlidirlər. Dövlət bu prosesdə onların yanında oldu və maksimal dərəcədə bu bəladan qurtarmaq üçün vətəndaşlara istənilən dəstəyi verə bildi. Təşəkkür edirik. Etibar müəllim, minnətdarlığımızı bildiririk. Ətraflı müzakirələrə görə çox sağ olun. Sağ olun, sizə. Təşəkkür edirəm. Belə, əziz tamaşaçılar, daha bir verilişimizin sonuna gəldik. Xatırladaq ki, qonağımız millət vəkili təhsil eksperti Etibar Əliyev idi. Sağ olun, gələn görüşlərə dək özünüzdən müğayət olun.